saatlar, tulka, nəlbəki, taxta parçaları, rezin. Taxta parçaları bir-biri ilə mismarlayın. Və suyu ağzını açın və bıraxanda nəlbəki tökülür. Və bunun sayəsində nəlbəkidə göründüyü kimi su qalır. Hə, bu nə üçün istifadə olunur? Bu quşlar indi gəlib su içəcəklər onun üçün. Difuziya bir maddənin atom və molekulların öz-özünə və ya digər maddənin atom molekullarını qarışmasına deyilir. Difuziya sözünün mənası yayılma deməkdir. Difuziyanın sürəti temperaturunda və onun aqreqat halından asılıdır. Qaz halında olanda tez yayılır, bərk olanda isə gec yayılır. Difuziyanın hərəkəti temperaturdan asılıdır. Bizə lazım olan ləvazimatlar 2 stəkan isti və soyuq su, bir də qida boyası. İndi qida boyasını isti və soyuq suya tökürük. Gördüyünüz kimi isti suda tez həll oldu, soyuq suda isə gec həll oldu. Bizə lazım olan ləvazimatlar butulka, boğazı dalğı, stəkan su, plastirin. Biz bu qutu sukanın ağzına yerləşdiririk və plastirinlə bərkidirik. Sonra da su tökürük. Göründüyü kimi su butulkaya tökülmədi. Bunun səbəbi isə butulkada olan havadır. Bizə lazım olan ləvazimatlar su ilə dolu qab və qələm. Mənim barmağımı buraxıb qələmi kimsə saldıqda içərisində su qalmır. Barmağımı tutub saldıqda da içərisində su qalmır. Bunun səbəbi havanın və atmosfer təzyiqinin bərabər olmasıdır. Ancaq barmağımı açıq salıb yenidən tutduqda içində su qalır. Buraxdıqda isə su yerə tökülür. Kirbit, stəkan, içi dolu su, nəlbəki və qənd lazımdır. Biz suyu nəlbəkiyə tökürük. Və qəndi onun içinə qoyuruq. Kirbidi də yandırıb onun içinə qoyuruq. Stəkanı qoyuruq. Nə ilə müşahidə etdiniz? Su stəkanın içinə doldu. Bu təcrübə bizim reaktiv mühərrik dərsimizə aiddir. Bu təcrübələrə istifadə edən ləvazimatlar sap, şirə çöpü və şarı. Şarı buraxdıqda isə düz görməkdə hərəkət edir. Lazım olan əşyalar bunlardır. Su ilə dolu butulka, mismar və bunun qıraqları deyilmir. İndi biz butulkanı xaricdən təsirlə sıxacaq və su butulkanın deşiklərinə bərabər səviyyədə çıxacaq. Buyur. Bizə lazım olan ləvazimatlar şar, skoç və iynədir. Biz iynə ilə şarı deşirik. Bu, maye və qazlar üçün Pascal qanunudur. Qapalı qabdakı maye və qazlara xaricdən təsir nəticəsində təzyiq dəyişmədən bütün istiqamətlərə bərabər səviyyədə ötürülür. Bizə lazım olan ləvazimatlar sap, qələm, şar, yapışqanlı lent. Biz indi bunu yapışqanlı lentlə uruşqanlı şarı yapışdırmışıq. İndi mən bunu bıraxacaq, bunun necə düz getdiyini müşahidə edəcək. Bir maddənin atom və molekullarının özünə və ya digər atom və molekulların qarışması difuziya adlanır. Difuziya sözünün mənası yayılma deməkdir. Difuziyanın sürəti temperaturdan və aqreqat halından asılıdır. Difuziya bərk halda olduqda ləh yayılır, qaz halında olduqda isə tez yayılır. Difuziyanın yayılma sürətini temperaturdan asılığını göstərəcəyik. Bizə lazım olan ləvazimatlar 2 dənə stəkan, 2 dənə qaşıq və qənd parçasıdır. Biz indi qənd parçalarını soyuq suya və isti suya atacaq. Və onu qatışdıracaq.
Qənd parçası isti suda tez soyuq su bizi deyil əldir. Bizə lazım olan ləvazimatlar kağız parçası ilə yarısına qədər dolu olan stəkan. Biz kağızı stəkanın ağzına tam şəkildə örtürük və stəkanını çeviririk. Sonra əlimizi çəkirik və görürük ki, kağız düşmədi. Bu, stəkan içindəki hava ilə atmosfer təzyiqinin bərabər olması. Lazım olan ləvazimatlar alüminium folqadan hazırlanmış qırıntılar, rezin şart və dəsmaldır. Gördüyünüz kimi biz dəsmalı əvvəlcə rezin şart sıxmışıq. Alüminium folqaları önünə tərtib edəcəyik. Biz bu gün sizə yumurta tərtibəsini göstərəcəyik. Bizə lazım olan banka, yumurta, kibrit və kağız olacaq. İndi gördüyünüz kimi yumurta bankanın içinə girmir və